2020. yılın bitmesine bir neçe gün kalıp, dünyanın her bir yerinde olduğu kimi Ukraynalılar da bu ilin bitmesini səbirsizlikle gözləyir. Lakin bu il ötən illerden farklı olarak Kiyev küçelerinde bayram bu havası elə də hiss olunmur. Gördüğünüz bu meydan Kiyev'in diğer büyük meydanları kimi her il dekabr ayının 20-sindən artık bəzədilirdi ve orada bayram yeni il yarmarkaları fəaliyyət göstərirdi. İnsanlar alışveriş edir və əylənirdilər. Bu il isə gördüyünüz kimi meydanlar demək olar ki boşdur. Yeni ilin gəlişini isə yalnız axşam saatlarında tək-tük bəzədilmiş şam ağaclarından bilmək olur. Kiyevin mərkəzi meydanlarından biri olan Sofiya meydanında quraşdırılan şam ağacı isə Ukraynanın ən böyük mərkəzi şam ağacıdır. Lakin buna baxmayaraq, burada da bu şam ağacının ətrafında da insanların sayı ötən illərə nisbətən çox azdır. Ukrayna Nazirlər Kabinetinin qərarına əsasən 2021-ci ilin gəlişi ilə əlaqədar şənliklər ötən illərə nisbətən daha məhdud formada keçirilir. Adətən Kiyevin bir çox mərkəzi küçələrində yeni il yarmarkaları fəaliyyət göstərirdisə, bu il yarmarkalar yoxdur. Şəhərin demək olar ki, bütün böyük meydanlarında şam ağacları bəzədilirdi, səhnələr qurulurdu və hər axşam konsert proqramları keçirilirdi. Bu il isə konsertlər olmayacaq, şam ağacları isə bir neçə mərkəzi meydanlarda bəzədilib. Sofiya meydanındakı şam ağacı isə Avropanın ən gözəl şam ağacları onluğunda yer alıb. Bugün heç keyfim yox idi, amma bura gəlib bu gözəlliyi gördükdə yeni il əhvalını hiss etdim. Rəfiqəm məni şam ağacının yanına gətirib, bir yerdə olanda əhvalımız da əli olur. Kiyevin digər məşhur Kontraktovo meydanında da insanların sayı nəzərə çarpacaq qədər azdır. Şəhər sakinlərinin əksəriyyəti pandemiyanın öz qayda qanunlarının olduğunu anlayaraq, bu şəraitdə də nikbin olmağa çalışırlar. Mən yeni ili evdə qarşılayacağım. Karantin olduğundan dostlarla bir yerə yığışmaq mümkün deyil. Şəhərdə isə yeni il atmosferi var. Çox gözəl bəziyiblər. Bu da sevindiricidir. Mən özümü yeni il əhvalına köçləyirəm. Bədbinliyə qapılmaq olmaz. 2021-ci ili qarşılamaq lazımdır. Bayram etmək lazımdır. Maskaları da yaddan çıxarmayın. Bax belə. Maska geyinin, çoxlu vitamin için və özünüzü pozitiv enerjiyə köçləyin. İnsanlar 2020-ci ildən giləylənsələr də 2021-ci illə ümidlə baxırlar. Siz də reala baxmağa davam edin, xoş xəbərləri bizdən alın. Fuad Əliyev, Yaşad Əminov, Real TV, Ukrayna Bürosu.